dərk komaya düşən qazi Lənkəran Mərkəzi Rayon Xəstəxanasından, oradan isə Respublika Neurocərrahiya Xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq, o dünən dünyasını dəyişib. Zeynal Şafhüseynovun cənazəsi doğulduğu kəndə gətirilərək rayon ictimaiyyətinin iştirakı ilə torpağa tapşırılıb. Vətən müharibəsinə könüllü yollanan 23 yaşlı Zeynal Şafhüseynov cəbhənin Füzuli istiqamətində mərmi partlaması nəticəsində ağır bədən xəsarətləri almışdı. Zeynal Şafhüseynov Cəbrayılın azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Şəhid döyüşçüdən vətənə əmanət 5 aylıq körpə övladı qalıb. Allah rəhmət eləsin. İkramı və tuğu inək Əstəxfirullah əl-nəbi la ilahə illahu əl-həyyud qəyyum Ənfusi və təmərat Və bəşşiri sabirin Əl-ləzine idə əsabət hum musibə Üç-dört günlük gəlmişdi evə, evə gəlində deyə ciyərlə danışmır, gələ bilir. Qayıtdı, yenə tutanlar, ondan sonra bir müddət tutanlar, bitki, çıldı ilə danışır, deyə bilirsən. Ama özün narahat hiss edirdi, elə həmişə başını tuturdu. Başında nəsə hiss edirdi, soruşurdu ki, o, ne dersən, dedi, başım ağrıyır. Ondan da hayat bir 10 gün ondan da var. Bu kadarmış.